Siz evin Gülxanıma verilməsinə razısınız? Əsla. Qətiyyən. Əsla ola bilməz. Nə Gülxanım, nə Bayram. Bəli. O evdən ümumiyyətlə heç belə, nə bilim, bir açarını belə vermək düzgün deyil. Müşfiq bəy, Qərbulla bəy, Ceyhun bəy, onlardan birinə çatmalıdır. Niyə? Çünki Gülxanım artıq uşaqlar qaynatasının yanındadır, atası baxır. Və yaxud da ki, istərsə də onun yanında qalmasın, bizim kənddə, kəsəkdə, bizim bilirsiniz, mən pafistin danışmaq istəmirəm, amma elə iqit oğlanlarımız çoxmada böyüyüb ki, bugünkü gün Gülxanımın atası yaşadığı evdə təmir olunsun, geçsin atasının yanında uşaqları ilə yaşasın. Bəli. Ondan uşaqları heç kim ala bilməz. Amma mən doğru, eynən mən sizin bitti. Ki, üstəlik də mən, və bugünkü gün Gülxanımın... Mən deyiləm ki, o ev ona qismət olanda... O götürüb o üç dənə evladı axışına alıb oturacaq o evdə. Yo, oturmayacaq, o ev satılacaq, mən deyim sizə. Gülxanım o evi satacaq, ondan da başqasına gedəcək. Ona görə ki, ona görə bir saniyədə, ay yolda Şəkir, bayaqdan danışırsınız, imkan verin danışaq da, imkan verin də fikrimizi. Siz özünüz də çətin həyat tərzi yaşamış bir qadın olaraq, niyə Gülxanın haqqında ehtimalla danışırsınız ki, mən inanmıram və yaxud inanmıram. Çətin həyat yaşamışamsa, evladım da qucağımda olur. Onun da evladı qucağındadır da. Aç qalmışam. Evladım da aç qalıb. Susuz qalmışam. Evladım da susuz qalıb. Başa düşdünüz. Amma burada başlamamışam ki, belə deyir, belədir. Çox sağ olun, adama əsən verirsiniz. Yəni ki, amma başlamamışam ki, mən gedim, yaxşı həyat görüm. Evladlarımı atım, gəx onun üstünə, gəx onun üstünə. Ay, sonra xanım, atmayı baxı. Gülxanım yüksək deyil. Neyini be? Onu istər qarşıdan yanında qoysun. İstər qonşunun yanında qoysun. Eyni şeydir. Sonra xanım, burada hər kəsin bir tək bizdən getmir, ey söhbət. İndi bu bəyəfəndi düzdür, Gülşəyin, ey Gülxanım. Aləmdəydi, bax, bunun tərəfindədir. Amma Azərbaycanın bugünkü gün 99,9% bu verilişə baxır. Tək Azərbaycanda yox, dünyanın hər bir yerində. Bəli. Və bu qızı tanıyır, Xoşqədəmdən də çox tanınırsan, Sərxandan da çox tanınırsan, maşallah olsun. İndi bilmirəm bunu hansı tərəfdən sənə maşallah deyib. Hə, indi ancaq bu xanıma, bu qıza, bu anıya o ev düşə bilməz. Bir kəlmə. Bəli. O artıq ictimai rəy müəyyən edəcək. Hə, də yəni düşə bilməz. Rahat olmayın, ictimaiyyətin də çoxsa heç istəmir ki, Gülxanım ev qısmı. Mən heç təəccüblənməyəcəm. Biz onun üçün kampaniya başlatmışıq Gülxanım üçün, yaxşı da olacaq. Sonra Gülxanımı dəstəkləyəcəkdir. Çünki Gülxanım necə düzdür? Mən sizə əslində gözləyəm ki, son dəstəkləyəcəm. Mən qadına, mən çox özür istəyirəm. Sonu xanım, adı nədir? Samir. Samir bəy. Gəlin, bax, heç nə demirəm. Burada hər hansı bir adamın İnstagram səhifəsində və yaxud da ki, mən paylaşmalıyım. Bir saniyə, icazənizlə, bir dənə zəng gəldi Rasimlə bağlı, mən onu çatdırmalıyım, qaydacaq bu məsələyə. Burada isə deyəcəyim bir şey var. Sizin bu fikrinizi, mən Sona xanım və Sərxan bəy, sizin fikrinizi mən onsuz da qoyuram müzakirəyə. Xoşqədən Baxşəliyevanın İnstagram hesabından daxil olub, hər kəs öz fikirlərini yazsın. Çünki bu evlə bağlı artıq biz yekunlaşdırmağa doğru getməliyik. Ceyhun, Qərbulla da artıq gəldi, mən onu gözləyirdim. Qərbulla artıq burada əyləşibdir, mən görürəm. 10% əks çıxa bilməz bizim fikrimizə. Bəli. 10% çıxa bilməz. Qərbulla, Müşfiq, Ceyhun və Gülxanım. Qoy tamaşaçılar da onların ən sonda sonuç hesablanacaqdır. Biz hər dəfə bunu müzakirəyə qoyuruq. Mən arxivləşdirirəm və bizim əməkdaşlarımız bunu araşdırır. İndi də daxil olacaqsınız Xoşqədəm Baxşəliyevanın İnstagram hesabına. Yazın öz fikirlərinizi. Razısınızmı Sona xanım və Sərxan bəyin fikri ilə? Ancaq indi mənə bir deməli rəsimlə bağlı. Gülxanım çöldə də yatsı onları, əsas rəsimdir. Bir şəkil gəlib mənə indiki bəs bu rəsimə bənziyir, rəsimdir. Günlərdir dilənən, gördük orada pul alır, gördük burada pul alır. Bu rəsim deyil.
Yani indi nenesine hiç göstermesem de ben özüm bunu bakan kimi deyirim. Bu Rasim değil. Herkese oxşadı. Herkesin zihninde bir ne deyirler ona görüntü olarak yani ki gözünün karşısında bu uşaqdı deyə insanın gözüne de o formada görsən. Çünkü insanların sən axtarama bakanların əksəriyyət faizi bu dəqiqə bu uşağa can yanır. Ben buna sevinirim. Ben buna sevinirim ki biganə deyilik. Ben sevinirim ki bunu ictimailəşdirəndən sonra minlerle insan yazır. Ama öz kendi biganədir. Öz əsabələri biganədir. Yani onların içində var da yani bilib susanlar. Ben bilmirəm orada nədir ama ben həqiqətən o kənd cəmaatına təşəkkür edirəm ki bu ailəni tək qoymurlar.